Moskvada Azərbaycan-Ermənistan sərhədinin delimitasiyası və demarkasiyası üzrə iki tərəfli komissiyanın görüşü keçirilib. Görüşdə Azərbaycanın başnaziri müavini Şahin Mustafayev, Ermənistanı isə başnaziri müavini Müqər Qriqoryan təmsil edib. Xarici İşlər Nazirliyindən verilən məlumata görə, görüşdən əvvəl Rusiya Federasiyası hökuməti sədrinin müavini Aleksey Averçuk, Şahin Mustafayev və Müqər Qriqoryanla görüşüb, komissiyaların işinin davam etdirilməsini alqışlayıb. Tərəflər təşkilatı və prosedur məsələləri müzakirə edib, komissiyaların gələcək işi və birgə fəaliyyətinin reqlamenti üzrə predmetli fikir mübadiləsi aparıb. Rusiya nümayəndə heyəti Azərbaycan və Ermənistan nümayəndə heyətləri arasında iki ölkə arasında dövlət sərhədinin delimitasiyası sərhəd zonasında sabitlik və təhlükəsizliyin səviyyəsinin artırılması ilə bağlı aparılan danışıqlarda bundan sonra da məsləhət və texniki yardım göstərməyə hazır olduğunu bildirib. Üçüncü görüşün razılaşdırılmış müddət ərzində keçirilməsinə dair razılıq əldə olunub.